Türkiye Prezidenti Recep Tayyip Erdoğan Bartın vilayetinin Amasray rayonunda partlayış baş veren mədənə baş çekip burada qurulan Böhran İdarəetmə Mərkəzində dövlət başçısına partlayışın səbəbləri barədə məlumat verilib. Bildirilib ki, mədəndə ümumilikdə 110 işçi olub, onların 49-u riskli bölgelerde yerleşip. Axtarış xilas etmə işləri nəticəsində 58 nəfər xilas olub, 41 nəfər dünyasını dəyişib. Jurnalistler karşısında çıxış edən Türkiye Prezidenti Recep Tayyip Erdoğan yaşanan insan fəlakətinə görə xalqa başsağlığı verib, yaralılara şəfa diləyib. Prezident əminliklə bildirib ki, dünyasını dəyişən mədənçilərin ailələri dövlətinin qayğısında olacaq. Əlbəttə bu patlamanın nasıl yaşandığı, varsa sorumlularının kimler olduğu yürütülecek idari ve adli soruşturmayla ortaya çıkacaktır. Bu soruşturmalara çok yönlü olarak zaten başlanmıştır. Şu andaki önceliğimiz yer altındaki işçilerimize ulaşmaktı ve en son 41. işçimize ulaştık.